Mesela Gannu Manaz'ın bir yerde değil de bir 5-6 yerde verir. Laboratuvarlarda bir fark olan daha bu laboratuvara bilirdim onsuz da düzü göstermirdi. Yaxşı çöpüründe de verdim deyirler. Neticeler eyni olsa bile tek şarlayırlar ve deyirler ki yok bu düz olmadı. Bir başkasında da bir daha yokladı. Bazı insanlar vardır. Özünde hastalığı aktarırlar. Həkim həkim cazibi aktarırlar. Veyahut da internetten Google'dan girip aktarırlar. Veyahut da qonum qonşudan aktarırlar. Ha, sende de bura bir yara çıkmıştı. Soram o ne oldu? Sanki dəri xərçəng olacakmış gibi. Veyahut da karnımdan bir gürültülü bir ses gelir. Görəsən, mədə bağırsaqda bir problem olmaz. Veyahut da buradan bir sancı kimi bir çeşit geçti. Bir hiss oldu. Görürsən, boğaz xərçəng olmaram. Xəstəlik qayğısı pozuntusu adlı xəstəlik var. Bu bir xəstəlikdir, psixiatrik bir xəstəlikdir. Belə xəstələrin bizə gələnə qədər ən az bir 20-30 həkimə getmiş olurlar. Bir çox analiz etdirmiş olurlar. Hətta belə olur. Məsələn, qanun analizini bir yerdə deyil də bir 5-6 yerdə verir. Laboratoriyalarda bir fərq olan daha bu laboratoriya bilirdim onsuz da düz göstərmirdi. Yaxşı köbüründə də verdim deyirlər. Nəticələr eyni olsa belə tək şarlayırlar və deyirlər ki, yox, bu düz olmadı. Bir başqasında da bir daha yoxladırlar. Və yaxud da dəfələrlə beyin MRT-si çəkdirirlər. Beyin kompüter tomografiyası çəkdirirlər. Mənim beynimdə bir şey varmı? Və yaxud da böyrəyimdə bir şey varmı? Ürəyimdə bir şey varmı deyib təkrar-təkrar kardioloqlara gedirlər. Bəzən isə həkimlər bunu hiss etsə də ya yönləndirmirlər, ya da yönləndirməkdə biraz qorxurlar deyim. Sanki pasiyentinə sən psixiatr get desən uyğun olmaz deyə düşünürlər. Əgər 6 ay davam edirsə bu şikayətlər, o zaman xəstəlik qayğısı pozuntusu diaqnozunu qoyuruq. Dərmanlarla düzəlir çox vaxt. Sadəcə bu xəstələrin ən böyük çətinliyi bu olur. Yox, bu beynimdən qaynaqlanmır. Mən boğazımdakı boğulmanı hiss edirəm. Özüm eləmirəm ki, bunu deyirlər. Əslində bu, özü eləmək deyilən şey simulyasiyadır. Məsələn, uşaq dərsə getməmək üçün deyir ki, mənim başım ağrıyır. Bu simulyasiyadır. Amma başda ağrı həqiqətən hiss olunursa və yaxud da ürəkdə ağrı həqiqətən hiss olunursa, bu konversiya dediyimiz bir problemdir. Yəni, xəstələrimiz ağrını hiss edir. Və yaxud da bir xəstələnmənin qayğısını yaşayır. Bu bir xəstəlikdir və çox vaxt uyğun psixiatrik müalicə ilə düzəlir. Xəstəlik qayğısı xəstəliyi olanların inancı məndə orqanik bir xəstəlik var olduğuna görə çox vaxt bir neçə həkim dedikdən sonra və yaxud da yaxınların məcburiyyəti ilə gəlirlər psixiatra və dərman da hər zaman belə olur. Bəlkə xəstələrim istəmədən dərman qəbuluna başlayır. Dərman qəbuluna başladıqdan sonra isə təbii ki, yaxşılaşma olur. Yaxşılaşandan sonra isə biz belik. Çox vaxt dərman da yadımızdan çıxır, həkim də yadımızdan çıxır. Dolayısıyla ikisini də qırağa qoyuruq. Bu cür xəstəliklərdə və xəstələrdə tez-tez təkrarlanma olur. Bir də başqa bir nüans var. Rahatlayandan sonra bunu deyirlər. Artıq mən bunu özüm kontrol eləyə bilərəm. Necə gözü görməyən bir adam atqısız daha yaxşı görə bilmirsə, mütləq atqı şərtdirsə, burada da dərman istifadə etmək şərtdir. Dolayısıyla, yaxşı olandan sonra həkimin nəzarətində qalmaq xəstəliyin təkrarlanmağından qoruyur hər zaman.